Salam, hər vaxtınız xeyir olsun. Bugünkü mətin hissələrinin son ikisini modal söz və nida haqqında danışaq. Modal sözlər nədir? Modal sözlər danışanın ifadə etdiyi fikrə münasibət bildirən köməkçi nitq hissəsidir. Bunların təriflərini bilməliyik ki, məsələn, ədat nə idi, bağlayıcı nəyə xidmət edirdi, qoşma nəyə, modal söz nəyə, bunları bilməliyik. Modal söz nə idi? Danışanın ifadə etdiyi fikrə münasibət bildirən köməkçi nitq hissəsidir. Modal sözlər müəyyən suala cavab vermir. Müstəqil məna daşıyan söz kimi işlənmir. Bunu bilirik. Digərləri kimi eyni, yəni köməkçi nitq hissələrin ümumi xüsusiyyətidir. Modal sözlər qrammatik baxımdan heç bir cümlə üzvü ilə sintaktik əlaqəyə girmir. Modal sözlər cümlədə ara söz kimi işlənir. Yəni cümləni biz keçdiyimiz zaman, sintaksi keçdiyimiz zaman bir ara sözdə keçəcəyik. Bu ara sözlər başqa bir adla da elə modal sözlərdə, yəni morfologiyada modal söz gedir. Sintaksda ara sözlər adı altında gedir. Doğrusu, məsələn, misal olaraq çəkirik. Doğrusu mənim xəbərim yoxdur. Doğrusu, Vergül, mənim xəbərim yoxdur. Yoxdur. Düzdürmü? Burada bu formada bunu qeyd etdik. Doğrusu ifadəsini işlətdik. Bu doğrusu ifadəsi burada modal sözdür. İndi modal sözlərin quruluşu haqqında danışaq. Modal sözlərin quruluşu necə olur? İki cür. Sadə modal sözləri, bir də mürəkkəb modal sözləri var. Təbii ki, bunları bilirik. Artıq qoşmanın quruluşsa necə olduğunu, sonrasında bağlayıcının quruluşsa necə olduğunu, bunlar haqqında məlumatımız var. Qoşmalar yəqin ki, bilirdik ki, ancaq sadə olur, çünki mürəkkəb qoşma yox idi. Ondan sonra, amma mürəkkəb bağlayıcımız var. Ədadlarımız varmı bəs? Bunu da, məsələn, heç də ifadəsi artıq mürəkkəbə sayılır. Buradan keçdik. Lakin bu eyni zamanda modal sözlərimizin də mürəkkəb versiyası var. Nidaların da var. Deməli, köməkçi hissələrindən sadəcə qoşmanın mürəkkəb halı yoxdur. Sadəcə sadə olur. Amma digər yerdə qalan dördü də həm sadə, həm mürəkkəb ola bilir quruluşda. Yaxşı. Sadə sayılara nəyi deyə bilərik? Elə doğrusunun özünü, həqiqətən ifadəsi var. Onu sonrasında deyəsən var, xülasə var, sanki var, əsasən var, məncə var. Bunlar sadələrdir. Mürəkkəblərə isə deyə bilərik ki, bəlkə də, yəqin ki, olsun ki, doğrudan da və sair ki, heyif ki, əfsus ki, bu kimi ifadələr də mürəkkəb modal sözlər sayılır. Modal sözlərin mənaca növləri var, digərlərində olduğu kimi. Modal sözlərin mənaca birincisi təsdiq bildirən modallarımız var. İkinci, güman şübhə bildirənlərimiz var. Sonrasında bənzətmə müqayisə bildirənimiz var. Bunları əzbərləməliyik. Mən sadəcə bir neçəsini yazacağım qarşısına. Bənzətmə müqayisə bildirənimiz var. Sonra təəssüf bildirənimiz var. Təəssüf bildirən, fikrin mənbəyini bildirən var. Bir də nəticə ümumiləşdirmə bildirən var. Aha, bir-bir miqyaslarını deyək. İndi təsdiq bildirən. Təsdiq bildirən nədir? Cümlədə yəni təsdiqlənmək bildirənlərdir də. Doğrudan da. Bax, məsələn, doğrudan da. Məsələn, deyirəm ki, testi yaxşı işləyibsiniz. Doğrudan da testi yaxşı işləyibsiniz. Baxın, gör, dediyimi təsdiqləyirəm artıq. Təsdiqləyirəmsə, bu olur artıq nə? Modal söz. Dağını işlədə bilərəm, işlətməyəm. Doğrudan da var, doğrudan da var. Sonra əlbəttə var. Məsələn, bu gün dərsə qoşuldunuz. Əlbəttə bu gün dərsə gəldiniz. Əlbəttə, təsdiqləyirəm dediyimi. Həqiqətən var. Ondan sonra həqiqətən yaxşı oxuyursunuz. Təsdiqlədim. Şübhəsiz ki var. Sözsüz var, sözsüz, şübhəsiz ki. Şübhəsiz deyirəm ki, sözsüz siz mənim sözümü dinləyirsiniz. Şübhəsiz siz məni eşitdiniz. Artıq dediyimi təsdiq edən sözlər işlədirəmsə, bunlar təsdiq bildirənlərdirlər. Hamısını yazmıram. Düzdür, doğrudur, düzü, bu kimi ifadələr də var. Onları da özünüz kitablarda var, qeyd edərsiniz.
Sonrasında güman şübhə bildirənimiz var. Güman şübhə bildirən modallarımız hansılardır? Gərək ki, bir şübhə ilə yanaşırsan da, gümanla eləyirsən. Bir güman eləyirsən nə ki? Gərək ki, mən bu sözü sağ deməzdim. Yəni bir peşmanlıq kimi düşünün. Ondan sonra görünür, ağlınız getdikcə azalır və ya artır. Görünür. Modal sözüm var. Ondan sonra ehtimal, bəlkə də, bəlkə var, şübhə bildirirəm. Bəlkə yalan deyirsiz. Artıq burada istifadə olunmuşdur. Deyəsən, şübhə bildirən, güman ki, olmaya, olsun ki, demə ifadələri var. Bunlar da adlanır nə? Güman şübhə modalları. Bənzətmə müqayisə modalları var sonra. Bunlar azdılar. Sanki kimisə bənzətmək. Sanki gələn qardaşım idi. Bənzətmək kiməsə. Ondan sonra elə bil daha çox bu ağsaqqalların işlətdiyi bir ifadə. Elə bir rəhmətliyin özüdür. Bir bənzətmə var, müqayisə var. Elə bil ki də var da. Burada kini artıq da bir də yazmıram arxasına. Bir də güya ki var. Güya ki. Bu üç dənəsini yaxşıya da saxlayın. Bunlar haqqında bir şey deyəcəm. Sonrasında e, bənzətmə yəni müqayisə. Bax bunları belə çərçivəyə alıram. Bunu yadda saxlayarsınız. Bu üç dənəsini deyəcəm. Sonrasında təəssüf bildirənləri var. Yəni təəssüf olanlar da heyif, heyif mənim əziyyətimə. Arxasını demirəm. Ondan sonra əfsus var. Ondan sonra bir də təəssüf var. Təəssüf ki var. Heyif ki də bunun hamısında var. Heyif ki, əfsus ki, bir də təəssüf ki. Hamısında kini də yaza bilərik. Fikrin mənbəyini bildirənlər, yəni düşüncə, fikrinizcə olan ifadələrdir. Ən çox məsələn Cahidin işlətdiyi bir ifadədir. Məncə cavab verir də. Məncə burada budur cavab. Məncə bildirmək fikrin mənbəyini bildirməkdir. Səncə öz fikrini, yəni öz fikrin deməkdir fikrin mənbəyi. Səncə, bizcə, sonra fikrimizcə, zənnimcə. Bunlar da adlanır fikir mənbəyini bildirən modal sözlər. Nəticə, ümumiləşdirmə bildirənlər hansılardır? Deməli, nəticəyə gəlin. Deməli, deyirsiniz ki, belə olub. Məsələn də, deməli, artıq ümumiyə gəlib çıxıram. Demək, qərarınız budur. Yəni, axır son nəticə. Ondan sonra, axır ki, nəticəyə gəldiniz. Hamısını misalla çəkirəm. Nəhayət, qərar verdiniz. Ondan sonrasında xülasə, xülasə, yəni sözü danışıb qurtaracaqlar bir xülasə, yəni nəticən, axırda nə demək istəyirsən? Ümumiyyətlə, beləliklə, sonra qısası, müxtəsər, qərəz, əlqərəz və s. Bunlar da fikri, nəticə, ümumiləşdirmə bildirənlərimiz idi. Bunları yəqin ki, qayda ilə, qayda kitabından əzbərləyəcəksiniz. Keçirik digərinə. Modal sözlərdə durğu işarəsi məsələsinə. Modal sözlərdə durğu işarələri necə olur? Modal sözlər cümlədə digər sözlərdən vergüllə ayrılırlar. Cümlədə işlənmə yeri sərbəstdir. Yəni cümlənin əvvəlində də gələ bilər, ortasında da gələ bilər, sonunda da gələ bilər. Sərbəstdir yəni. Cümlənin əvvəlində işlənəndən sonra özündən sonra vergül qoyulur. Əvvəldə gələndə özündən sonra qoyulur vergül. Ortada gələndə hər iki tərəfindən vergüldən ayrılır. Cümlənin sonunda gələndə özündən əvvəl vergül qoyulacaq. Çünki cümlənin sonunda artıq özündən sonra nöqtə qoyulacaq da. Təzədən bir vergül qoyanmaram ki. Ona görə yəni başda gələndə özündən, sonra ortada gələndə hər iki tərəfindən, sonda gələndə isə özündən əvvəl vergül işarəsi qoyulacaq. Məsələn, buna birini deyək. Düzü, bu yaz e, bu yaz e, bu yaz hava yaxşıdır. Burada gördüyünüz düzü gəldi. Cümlədə başda gəldiyi üçün düzüdən sonra vergül qoyulur. Sonrasında, məsələn, ortaya gətirib yazası olsaq, eyni qaydan iki tərəfindən yazar. Bu yaz düzü, hava yaxşıdır. Bax, yerini dəyişək. Bu yaz düzü, hava yaxşıdır.
Burada artıq cümlədə ortada gəldiyi üçün düzü, iki tərəfindən də vergüllə ayrılacaq. Bu yaz hava yaxşıdır düzü. Bax bunu da qayıdıb dəyişim təzədən. Bu yaz hava yaxşı. Səsi bağlayın zəhmət olmasa. Hava yaxşıdır düzü. Bu zaman artıq budursa, düzü cümlənin sonunda gəlir və özündən əvvəl vergül işarəsindən ayrılır. Lakin bir dənə 3 dənə modal sözümüz var ki, onlar heç bir halda özlərindən sonra vergül tələb etmirlər. Bunlar da hansı idi? Bayaq göstərdiyim bənzətmə müqayisə bildirənlərimiz var. Sanki, elə bil ki, güya ki. Bu modallarımız özündən sonra vergül tələb etmirlər. Hansılardır? Bənzətmə, müqayisə bildirən modallarımız idi ki, sanki, güya və ya güya ki, bir də elə bil ki. Bunlar artıq, yəni həm burada kilər də var da, hər halda olur. Bunlar özlərindən sonra heç bir halda vergül tələb etmirlər. Yəni bunlardan sonra vergül işarəsi qoyulmur. Belə ardıcıl yazılır deyə mən burada qoyuram bir-birlərindən ayırmaq üçün. Amma cümlə daxilində sanki nəsə yalan danışır. Məsələn, yalan deyir. Düzdür? Mən burada bir dedim də şeylədim. Amma burada artıq özündən sonra vergül işarəsi olmayacaq. Yəqin ki, başa düşdük bu hissəndə. Sonra modal sözlərin digər nitq hissələrindən fərqləndirilməsi məsələsi var. Nədir bu? Deyək tez. İsim və modal sözlərdə oxşar olan sözlərimiz var. Hansıdır? Bir dənə. Deməli, həm isim, həm də modal söz kimi işlənən sözlərimiz var. Həm isim, həm də modal kimi. Onlar hansılardır? Bir var xülasə. Xülasə iki halda da işlədilir. Yəni, bir var deyirəm ki, xülasə yazı kimi. Xülasə yazıldı. Nə xülasə, nə etdi, yazıldı. Nə xülasə. Burada isim kimi işlənib. Bir də deyirəm ki, xülasə, gedirik. Məsələn, xülasə gedirik. Yəni, qısa konkret axır nəticə budur ki, gedirik. Xülasə. Sonrasında həm sifət, həm də modal kimi işlənən var. Həm sifət, həm də modal kimi işlənənimiz var. Deməli, bunlar hansılardır? Doğrusudur, düzüdür. Ondan sonra düzdür ifadəsidir. Həm sifət, həm modal kimi. Düzdürdür. Sonra doğrudan ifadəsidir. Sonrasında doğrudur ifadəsidir. Düzü ifadəsidir. Sonra şübhəsiz ifadəsidir. Sözsüz ifadəsidir. Yəni bunlar qrammatik homonim sayılırlar. Həm sifət, həm də modal söz kimi. Sonrasında bir də yaxşı ifadəsidir. Aha, bu yaxşı ifadəsidir ki, bunlar da həm sifət, həm də modal söz kimi sayılırlar. Sonrasında keçirik nəyə? Zərf, sifət, modal olanlara. Həm zərf olan, həm sifət olan, həm də modal olanlar var. Hansılardır onlar da? Şübhəsiz, yaxşı, müxtəsərdir. Hansılar? Şübhəsiz, yaxşı, bir də müxtəsər. Müxtəsər. Sonrasında bunlar da getdi. Keçdik həm feil, həm modal olanlara. Həm feil, həm modal olanlar hansılardır? Deyəsən, düzdür. Ondan sonra görünür. Ondan sonra görəsən. Ondan sonra deməm. Sonra demək. Deməli.
Bir də olmaya ifadələrdir ki, həm feil kimi, həm də modal söz kimi işlənir. Bir də həm qoşma, həm də modal söz kimi işlənənimiz var. Hansılardır? İki dənəsi. Bir məncə, bir də əsasən ifadələridir. Məncə necə tapırıq? Deyirəm ki, heç kim bu gün heç kim məncə çalışmadı. Məncə çalışmadı. Bax bu yerdə deyirəm. Çalışmadı. Əgər deyirəm ki, iki və onunla fikirləşirəm. Bir var deyirəm ki, mənim fikrimcə bu gün heç kim çalışmadı. Mənim fikrimcə. Bu zaman olacaq modal söz. Bir də deyirəm ki, bu gün heç kim məncə çalışmadı. Yəni cənin yerinə qədər qoyuram. Mən qədər çalışmadı. Mən qədər çalışmadı deyirəmsə, o zaman olacaq qoşma məzmununda. Modal sözdən bu qədər. İndi isə keçirik nidaya. Nida. Danışanın hiss və həyəcanını, qorxu və ya sevincini bildirən köməsinin ilk hissəsinə nida deyilir. Yəni hiss, həyəcan, qorxu və sevinci bildirirsə nidadır. Nidalar cümlədə heç bir məna çaları əmələ gətirmir. Sözlər arasında nə də əlaqə yaratmır. Yəni nidalar nə məna çaları əmələ gətirir, nə də sözlər arasında əlaqə yaradır. Heç birini eləmir. Nidaların quruluşda iki növ var demişik. Sadə və mürəkkəb. Sadə hansıları idi? Ay, ey, ox, vay, a, pə, tfu, oxay, nə bilim və s. Mürəkkəblər nədir? Ay aman, ay can, ay haray. İki formada yazılır mürəkkəblər özdə. Bir var ayrı yazılanlar, ayrı. Bir də ya defislə yazılanlar. Ayrı yazılanlar elə məsələn ay aman. Defislə yazılanlar bəh-bəh. Vay vay. Bunlar da olur. Defislə yazılan mürəkkəb nidalar. Sonrasında nidaların da mənaca növləri var. Hansılardır? Qorxu, narahatlıq bildirənlər. Sonra şadlıq bildirənlər, şadlıq, sevinç bildirənlər. Sonra çağırış nidaları var. Yəni kimisə səsləmək mənasında. Qəm, kədər nidası var. Bir də nifrət bildirənlər. Hamısına misal çəkək. Qorxu bildirənlər. Vay! Ox, of, nə bilim, ax, oy, uy, ah, nəsə də və s. Bunlar qorxu bildirənlərdir. Vay, evim yıxıldı. Oy, evim yıxıldı. Məsələn, mənalarında olur. Şadlıq, sevinç bildirənlər. Urra, bəh-bəh. Sonrasında oho, oho, oxay, aycan, paho və s. Çağırış bildirənlər nədir? Hey, ey, ah, nə məsələn, a Cahid deyə xitab edirəm. A burada nidadır. Ey olur. Sonra qəmkədər bildirənlər ah, of, uf. Nifrət istehza bildirənlər. Görün bir normal söz varmı? Tfu, xa. Bu gülmək formasında, lakin nifrət bildirəndir də gülmək deyil. Xux deyə bir ifadə var. Sonra xox deyə bir ifadə var. Sonra bah deyə bir nifrət ifadəsi var. Nidaların yazılış qaydalarından danışım indi sizə. Bunlar sadəcə eyni sözlərdir, yadda saxlayarsınız, asandır bunlar. Nidalar əsasən sözdən ayrı yazılırlar, bitişik yazılmazlar. Daha çox, yəni əsasən ayrı yazılır, həmişə yox, əsasən. Nida cümlənin əvvəlinə gəldikdə, ondan sonra vergül və ya nida qoyulur. Məsələn, of, işim yaman çətindir. Burada of görsünüz cümlənin əvvəlinə görə. Ona görə nidanın sonra vergül qoyulur. Nida cümlənin ortasında gəldikdə hər iki tərəfdən vergül ilə ayrılır. Modal söz kimi. Məsələn, qorxdum. Ay aman. Ölmüşdüm.
Burada hər iki tərəfindən vergüllə ayrıldılar. Sonra nida cümlənin sonunda gəldikdə ondan qabaq vergül, sonra isə müxtəlif durğu işarəsi qoyulur. Məsələn, cümlənin sonunda gəlib də buna yazıb bir buna bax, bir buna bax, ayaman. Cümlənin sonunda gəlib. Özündən əvvəl vergül, özündən sonra isə nida işarəsi gələcək. Çağırış nidaları olan a, ay, nə bilim, ey. Bu çox vaxt xitablarla birlikdə işləndiklərinə görə vergül xitablardan sonra qoyulacaq. Yəni özlərindən sonra yox, xitabdan sonra qoyulacaq. Məsələn, deyirəm ki, ay uşaq, dərsə gəl. Burada artıq aydan sonra bir vergül, uşaqdan sonra bir vergül olmaz. Yəni burada qısacası biz xitabdan sonra, yəni ayın vergülünü, nidanın vergülünü uşaqdan sonraya qoyuruq da tamamlayırıq bu haqq hesabı. Sonrasında ey nidası həm xitabla, həm də tək işlənir. Bir var deyirəm ki, çağırış nidası kimi işlənəcək ha orada da. Baxın. Ey cavan oğlan. Burada ey ayrıca bir xitab formasına gedir, çağırış olduğu üçün. Cavan oğlan deyirəmsə, burada cavan oğlan xitab olduğu üçün buna sonra bir vergül qoyulacaq. Yəni ey həm bir yerdə, həm nida ilə bir yerdə, həm şeylə burada bir yerdə, xitabla bir yerdə işlənə bilər, həm də ayrı da işlənə bilər. Yəni desəm ki, ey vergül, cavan oğlan. Burada eydən sonra vergül qoyulacaq. Bir də qayda verim. Ey cavan oğlan. Bu formada da ola bilər. Yəni özündən eydən sonra vergül qoyula da bilər, qoyulmaya da bilər. Bu formada da ola bilər, olmaya da bilər. Yəni hər iki halda ola bilər. Sonrasında a nidası bəzən sözə bitişik yazılır. Bu bayaq dediyimiz hər dəqiqə ayrı, əsasən ayrı yazılır, amma bəzən bitişik yazılır. Məsələn, Seyyida, Seyyida, ölmərəm, ölmərəm. Aləmdə şeirdən verilən, hansısa bir əsərdən verilən parçada. Aləmdə səsim var mənim. Burada Seyyida, yəni A burada olacaq çağırış nidası. Ey Seyid deməkdir. Ey Seyid, ölmərəm. Aləmdə səsim var mənim. Seyyida, yəni burada A əslində bitişik yazılmışdır. Ümumilikdə bu qədər. Nəsə bir əlavə sualımız da olsa, dərslərimizdə baxarıq.